This conference will now be recorded. Aha. Kimler uşaqlar? Birinci sualımızda 10 grammatika sualının izahına baxmışız sizinlə birlikdə hal-hazırda. Birinci sualımızda bizdən il şəkilçisinin işlənmə məqamı. Bilirik ki, il şəkilçisinin işlənmə məqamı çox müxtəlifdir. Məsələn, birinci sözdə bizdə məsələn il işlənə bilər həm mənsubiyyət şəkilçisi kimi, isim düzəldən şəkilçi kimi, hal şəkilçisi kimi və digər hallarda da işlənə bilər. Təsirli hal şəkilçisi kimi də işlənə bilər. Bizdə A variantında deyir ki, mənsubiyyət şəkilçisi kimi işlənir. İndi gəlin variant üzərindən baxaq. Deyir, yaradıcılığı hədəf olunmayıb. Kimin yaradıcılığıdır? Onun yaradıcılığı. Deməli, burada yaradıcılıq kiməsə mənsubdur. Ona görə ıl şəkilçisi burada mənsubiyyət şəkilçisidir. Bu düzgündür. Təsirli hal şəkilçisi kimi işlənsə, necə mənsubiyyət şəkilçisi olsa, onun qabağına yiyəlik halda olan sözü rahatlıqla əlavə edə bilərsiniz. Ona görə burada baxırıq, şəkilləri muzeydə ən görkəmli yerdən asın. Onun əlavə edeyim, görün bu mənsubiyyətdirmi? Onun şəkilləri. Yox, görürəm ki, həqiqətən də təsirlikdir. Ona görə B variantı da düzdür. İsimdən sifət düzələ bilir. Palıd, palıdı. Son leksikdə nə baxıram? Palıd. İsimdən əldir, sifət düzəldir. Ona görə C variantı da getdi. Fiildən ölçü. Biz nə demişik? Bir sözün hansı hissəsindən düzəldiyini necə tapırıq? Son leksikdən əvvələ baxırıq. Bu, feildən isim düzəldib. Ona görə bu da düzgündür. İndi gəlin baxaq Y variantını. Sifətdən feil düzəldə bilən şəkilçi. Burada turşu deyir. Bazardan alınan turşu çox ləzzətli idi. Ləzzətli idi nə turşu? İndi baxaq. Son leksikdən əvvələ. Turşu sözü ümumiyyətcə isimdir. Son leksikdən əvvələ baxıram. Turş sifətdən yaranıb. Amma sifətdən nə yaranıb? İsim yaranıb. Və sifətdən feil yarada bilməyib. Ona görə düzgün cavabımız olacaq Y variantı. İkinci sualımızda xoşluqla sözünü biz necə tələffüz edirik? Olacaq xoşluqla. Bu şəkildə tələffüz edəcəyik. Amma söz necə yazılmışdı? Gəlin buradan yazaq. Xoşluqla. Bizdən deyir ki, yazılışı və tələffüzü arasında 4 fərqli məqam var. Bəli. Saysanız görəcəksiniz ki, 4 dənə fərqli məqam var. Bu, bu, bu və bu. 4 dənə fərqli məqam var. Ona görə A variantı düzdür. Eyni hərf müxtəlif səsləri ifadə edib. Məsələn, biz burada 2 dənə eyni hərfi görürük. L-ları görürük. Amma L-nın biri D-nı ifadə edib, biri N-nı ifadə edib. Ona görə bu da düzgündür. Eyni səs müxtəlif hərflərlə ifadə olunub. Gəlin, baxaq, burada eyni səslər hansılardır? Məsələn, nələri götürə bilərik? N-ları götürə bilərik. Düzdür. Biri L-la ifadə olunur, birində ümumiyyətcə yoxdur. Ona görə C variantı da düzgündür. Qarşılığı olmayan 3 samit işlənmişdir. İndi baxırıq. Burada qarşılığı olmayan 2 dənə N. Ümumiyyətcə qarşılığı olmayanlar hansılardır? R, M, N, R. Bu cingilti samitdir. Bekar samitlərdən H. Burada da qarşılığı olmayan 3 samit işlənib. Səhvdir. Çünki 2 dənə samit işlənib. Ona görə düzgün cavabımız olacaq. D variantı. Y variantında sözdə hər iki şəkilçi yazılışından fərqli tərəfi olur. Bəli. Bir dıx şəkilçisidir. Bir də nam. Ona görə Y variantı da doğrudur. Aydındır bura qədər. Deməli, ikinci sualda düzgün cavabımız D variantı olacaq. Gəlin üçüncü sualımıza. Bugün kənd lap tezdən oyanmışdır. Hansı söz məcazi mənadadır? Birincisi fikirləşirik ki, kənd oyana bilməz. Biz bunu bilirik ki, ədəbiyyatda bu nə adlanır? Metonimiya, ad dəyişmədir və məcaz növüdür. Əgər mən kənd sözünü əhali sözü ilə əvəz etsəm, məcazilik olmaz. Həqiqətən də həqiqi mənada işlənər. Ona görə də burada mən kənd sözünü çox rahatlıqla əhali sözü ilə əvəz eləsəm, heç bir problem yaranmaz və düzgün cavabımız B variantı olar. Keçdik növbəti sualımıza. Səmimi yalancı. Biz sizə söz birləşmələrindən danışanda uşaqlara demişdim. Demişdim ki, hər iki dənə sözü yan-yana qoyub söz birləşməsi yarada bilmərik. Doğrudur mu? Söz birləşməsi üçün nə olmalıdır? Sözün məna və qramatik əlaqəsi olmalıdır. İndi, səmimi yalancı ifadəsi ümumiyyətlə doğru bir şey deyil. Birincisi, səmimi olan yalancı olmaz. Yalancı olan adam da səmimi olmaz. Ona görə,
tərəflərin əsas nitqisindən ibarətdir. Bu tip suallarda doğrudan doğrunu seçirik, səhvdən səhvi seçirik. Diqqətli olun, doğrudan doğrunu, səhvdən də səhvi seçirik. Tərəflərin nitqisindən ibarətdir. Bəli. Bu da əsasdır, bu da əsasdır. Ona görə bir düzdür. Biri doğrudan, biri götürür. Mürəkkəb sözü xeyir, söz birləşməsi. Deməli ki, səhvdir. Biz doğrunun içindən səhv yox, doğrunu seçməliyik. İki getdi. Tərəflərin məna və qrammatik cəhətdən əlaqələnməmişdir. Bəli, əlaqələnməyib. Bu doğrudur. Bizdən, yəni bildiyimiz kimi sualın şərtində biz doğrunu seçməli deyildik. Amma burada yanlışı seçməliydik. İsmi birləşmədir. Xeyr, ismi ismi birləşmə. Bircə dəqiqə üzr istəyirəm uşaqlar. Burada da deməli biri seçəcəyik. Yox, məna qrammatik cəhətdən əlaqələnib, amma məna cəhətdən əlaqələnməyib. Ona görə bu yanlışdır. Yəni 3 yanlış bir fikirdir. Ona görə 3-ü götürəcəyik. 4-ü niyə götürə bilmirəm? İsmi birləşmədi, bəli, doğrudur. Ona görə bu da getdi. Qalacaq düzgün cavabımız 1, 3, yəni B variantı olacaq. Nöqtələrin yerinə hansı söz yazılsa qrammatik mənanın gövünə görə digərlərindən fərqli olar. Fiilin altı qrammatik məna növü var idi. Şəkilçiləri necə idi? Leksik şəkilçiləri idi, düzdür, yadımıza salırıq. Məlum növ, məçhul növ, məçhul növ, qarşılıq birgəlik növ, qayıdış növ, icbar növ və bir şəxsiz növ. Və hər birinin şəkilçisi leksik şəkilçiləri idi. İndi gəlin variantları qoyaq. Bəzəndi, maşın bəzəndi. Başqa hansı qrammatik məna növündə düşünə bilərik? Ancaq məçhul. Otaq bəzəndi, ancaq məçhul. Saç bəzəndi, salon bəzəndi. Amma uşaq yadına gəlirsə, feili keçəndə də demişdim sizə. Qız bəzəndi. Bunu iki cürə düşünmək olar. Bir deyə bilərəm, qız kiminsə bəzəndi olur məçhul növdə. Bir də deyə bilərəm ki, qız özü özünə güzgünün qarşısında bəzəndi. Bir də olar, qayıdır növdə. Bu tip fiillərimiz, başqa fiillərimiz də var. Məsələn, atıldı. Deyirəm, ürəyim yerindən atıldı. Bu olacaq, qayıdır, zibil atıldı, məçhul. Tutuldu. Məsələn, deyirəm, hava tutuldu, qayıdır. Oğlu tutuldu, məçhul. Aydındır, o qədər. Keçək mi növbəti suala? Ona görə Y variantını biz deyə bilərik ki, həm məçhul növdə işlənə bilər, həm qayıdış növdə, yəni digər məqamlarda da işlənə bilər. Gəldik növbəti sualımız. Ümumi şəxsi cümlə danışmışdıq. Ümumi şəxsi cümləni necə fərqləndirirdik? Xəbəri, üçüncü şəxsin cəmində. Və yaxud da ikinci şəxsin təkində olur. Atalar sözü, hikmətamiz fikirlər, ümumi anlayışlar, ümumi fikirlər bildirir. Ancaq bu cümlələrdə uşaqlar nə olmur? Heç bir halda mübtəda olmur. Belə havada bayıra çıxarlar, bax, hamımıza aiddir. Düzdür, ona görə biri götürərik. Hara gedəcəklərini deməyiblər. Burada qeyri-müəyyən şəxs dedi, hamıya aid olan bir fikir bildirmir. Heç kəs öz ayranına turş deməz. Bu cümlə məzmun etibarilə atalar sözü məzmunu bildirir. Amma heç kəs mübtədadır. Ona görə də bu olmaz. Bir cümlənin mübtədası və xəbəri varsa, yəni qrammatik əsası varsa, olacaq müəyyən şəxsdir. Qocanın gözləri yol çəkirdi. Xəbəri frazoloji birləşmə ilə ifadə olunur. Başqa mübtədası yoxdur. Üçüncü şəxsin təkində olduğuna görə şəxsiz növ olacaq. Ümumiyyətcə, şəxsiz növdə xəbərlər ismi feili ola bilər. Feili olduqda şəxsiz növdə olan feillərlə və yaxud da ki, frazoloji birləşmələrlə ifadə oluna bilər. O cümlələrdə mübtədə olunur. Təsəvvür belə edə bilmirik. Evdə qonaq olanda uşağa acıqlanmazlar. Hamıya aiddir. Ona görə olacaq 1 və 4, yəni C variantı. Aydındır.
Biri quruluşca digərlərindən fərqlidir. Qönçə xanım çiyninə düşmüş kəlağayını düzəltdi. Belə büzməli qırçınlı donunun qırığını sağladı və eyvana indi. Biz demişik ki, sizin cümlənin uzunluğu qətiyyən sizə fikir verməsin ki, bu mütləq olmalıdır, ümumi şəxsdir. Xeyr, ümumi şəxsdir, mürəkkəb cümlə, xeyr. Sizin işiniz xəbərlərlə bağlı, mübtədailədir. Baxıram ki, sığallayan da, düzəldən də, eyvana inən də kimdir? Qönçə xanım. Deməli, nədən istifadə olunub? Həmcins xəbərlərdən, həmcins xəbərlərin hamısı bir mübtəda ilə əlaqəyə girib. Və sadə cümlədir. Amma mürəkkəb cümlə olsaydı necə olardı? A oldu sadə. Mürəkkəb cümlə olsaydı necə olardı? Hərəsi öz-özünə aid olardı. Məsələn, elə bir göy şaqqıldadı. Şaqqıldayan nədir? Göy. Bir ailə qurtardı. Qarışdı. Nə qarışdı? Dünyanın altı üstünə qarışdı. Hər yana zülmət, qaranlıq çökdü. Nə çökdü? Zülmət, qaranlıq. Hər cümlənin öz mübtədası xəbəri olduğuna görə bu cümləmiz olacaq mürəkkəb. Ümumiyyətlə, Azərbaycan dilində qrammatik əsas dedikdə nə nəzərdə tutulur? Mübtəda və xəbər. Bu qrammatik əsas hesab olunur. 12 gecə vardı. Hətta günortanın çağı da bu hərəkət etməkdən qorxurdu. Qorxardı kim o? Ama çəkib onu aparan kim idi? Qüvvə. Yenə də mübtədalar. Mürəkkəb. Heç nə hazır deyildi. Hazır deyildi nə heç nə. Gözləyirdilər kim onlar. Hər cümlənin öz mübtəda xəbəri var. Mürəkkəb. Həsən babanın həyətində dayandı nə atlılar. Atlı. Yarandı nə səsküy. Hər cümlənin öz mübtədası xəbəri var. Oldu mürəkkəb cümlə. Deməli, hansı cümlə quruluşuna görə fərqli oldu? A variantı. Çünki qalanları mürəkkəbdir, bir dənəsi A sadə cümlədir. Altına xətt çəkilmiş sözü həm ara söz, həm də cümlə üzvü kimi düşünmək olar. Bu cümlədə necə deyirlər, o cür edirik. Əgər burada yəni bunu cümlə üzvü kimi başa düşə bilmirik, çünki hamısı birlikdə getmir də. Əgər cümlə üzvü olsaydı, necə ayrı deyirlər, ayrı götürərdik. Burada olar B variantı. Deyirlər, deyirəm uşaqlar, sözün düzü, sizə məsləhət bildirəndə, deyirəm uşaqlar, sözün düzü obyektivlik həmişə xeyir vermir. Bir de deyirəm ki, uşaqlar, bax diqqətlə qulaq asın, sözün düzü, obyektivlik, həqiqət, mesela həmişə insana xeyir vermir. Bir de bu cürə deyə bilərəm, həmciz mübtədalar işlənər. Amma digər variantlarda siz bu cürə nüansı tapa bilmirsiniz. Ona görə sualı diqqətlə oxuyun. Nadir, açığı mən de böyük, nadir, açığı mənə böyüklər ümid, cümləni oxutmadım. Nadir, açığı mənə böyük ümidlər vəd edir. Burada olmaz. Mən sizcə o qədər iradəli, zəif iradəliyəm. Burada da yenə ancaq ara söz kimi işlənir. Ara söz nə idi? Modal sözlər. Cümlə içinə girir, nə olur? Modal söz olur. Ona görə düzgün cavabımız olacaq B variantı. Ayrıca sadəcə maraqlı sualdı və biraz diqqətli olmaq lazım idi. Nə sualına cavab verə bilməz? Cümlədə təyin vəzifəsində işlənmiş isim, o avtomatik hansı sualına cavab verəcək? Zərfin və feilin xüsusiyyətlərini daşıyan təsriflənməyən feil. Zərfin və feilin xüsusiyyətlərini daşıyan təsriflənməyən feil deyəndə nə nəzərdə tutulur? Feili bağlama. Feili bağlama heç bir halda nə sualına cavab verə bilmir. Bax, yadınızda saxlayın. Məsdər, feilin təsriflənməyən formalarından. Məsdərlə feili sifət. Nə sualına? Kim sualına cavab verə bilər? Kim dəstədə olunur? İsmi birləşmə olan tamamlıq ola bilər. Məktəb həyəti təmiz idi. Məsələn, təmiz idi nə? Ay, yox. Burada məktəb həyəti təmizlədim. Məsələn. Belə. İndi alma desən. Kitab üzü aldım. Aldım nəyi aldım? Kitabın üzünü. Məsələn, belə. Feil sifət tərkibi də ola bilər. Məsəl üçün deyirəm ki, dünən bazardan aldıqlarım itib. İtib, nə itib? Dünən bazardan aldıqlarım. Oldu feil sifət tərkibi. Ona görə düzgün cavabımız D variantı olacaq. Tərkibində sual əvəzli işlənmiş cümlə. Nə yazmışsınız? Tərkibində sual əvəzi işlənmiş cümlə. Fikirləşirəm ki, sual cümləsi ola bilər.
Bax, ən sadə, düzdür, variantda sizə kömək eləmir. Amma məsələn, 5-ci silə bilərsiniz. Çünki biz bilirik ki, sual cümlələri 3 yolla yaranır. Sual əvəzlikləri ilə, sual ədatları ilə və sual intonasiyası ilə. Sizə deyir ki, sual ədatı iştirak edə bilməz. Niyə eləyə bilməsin? Tam haqqıdır, iştirak edə bilər. Ona görə avtomatik 5-i silirəm. Sonra deyir cavab tələb etməyə bilər. Bəli, biz bilirik ki, retorik suallar var. Hansı ki o suallara cavab vermək mümkün deyil. Yəni o suallar cümlənin təsir gücünü artırmaq məqsədi ilə istifadə olunur. Ona görə 4 düzdür. Yəni %100 bilirəm ki, düzdür. Ona görə Y variantını da silərəm. İndi mən qalmışam 3-ün arasında. Bir dənə gəlin 3-ə baxaq. Deyir ki, əmr şəklində olan fiillə tamamlana bilmək. Əmr şəkli, məsələn, gedim, gəlim, oxuyum. Məsələn, gedim. Düzdür. İndi gəlin bunu bir sual cümləsində işlədək. Deyirəm ki, sabah hara gedim? Xəbəri nə oldu? Əmr şəklində oldu. Düzdür. Əmr şəkli nə idi? Şəxs sonluları ilə ifadə edilir. Doğrudur. Deməli, çox rahat şəkildə mən əmr şəkli, sadəcə mən sizə keçən dəfə dedim ki, əmr şəklində olan söz nəqli cümlədə olmaz. Amma sual və nida cümlələrində, əmr cümlələrində istifadə oluna bilər. Ona görə 3 də səhvdir. Qalıram 2 arasında, sonunda nöqtə işarəsi qoyula bilməz. Doğrudur, sual verirəmsə, onun sual cümləsinin sonunda sual işarəsi qoyular. Bu baxımdan düzgün cavabımız olar A variantı. Aydın oldu? Ümid edirəm ki, hər şey aydındır. Fikirlərinizi də bilmək istəyərəm. Belə,